Rusiya prezidenti Vladimir Putin yeni növ koronavirus pandemiyasına görə növbəti yardım planını açıqlayıb. Yeni Avazkom Rusiya 24-də istinadla xəbər verir ki, Putin COVID-19 səbəbilə iyul ayında 16 yaşına qədər olan hər bir vətəndaşa 10.000 rubl yardım ediləcəyini açıqlayıb. Prezident bildirib ki, hazırda Rusiyada bu yaş aralığında təxminən 28 milyon uşaq var. Bu isə təkcə iyul ayında 16 yaşa qədər olan uşaqlara dövlət tərəfindən verilən yardımın təxminən 7 milyard manat olacağını göstərir.